Ölkəmizdə təhsil sahəsində müasir infrastrukturun qurulması başlıca prioritetlər sırasındadır. Bugün ən yüksək standartlara cavab verən daha bir təhsil ocağı məktəblilərin və pedagoji heyətin ixtiyarına verilir. Abşeron rayonu Saray qəsəbəsi 2 nömrəli tam orta məktəbin sökülərək yerində tikilən təhsil ocağı 2000 yerlikdir. 70 sinif otağından ibarət orta məktəbdə 6 laboratoriya, 7 sistem, 2 texnologiya, musiqi, rəsm otaqları, 5 informatika, hərbi hazırlıq, məktəbə qədər hazırlıq kabinetləri, eləcə də kitabxana, akt zalı, idman zalı, yeməkxana və s. fəaliyyət göstərir. Hər bir ölkənin dövlətin gələcəyi və bugünü onun intellektual potensialından asılıdır. İnkişaf etmiş ölkələrin təcrübəsinə nəzər salaraq görürük ki, o ölkələr inkişaf edir ki, orada elmi-texniki tərəqqi sürətlə inkişaf edir, orada təhsilə, elmə, intellektual məhsulların yaradılmasına böyük investisiyalar qoyulur. Azərbaycan bu yolu seçib. Ölkəmizin artan iqtisadi gücü mühüm infrastruktur layihələrini icra etməyə, o cümlədən təhsil sahəsində əsas infrastruktur məsələlərinin həllinə imkan yaratdı. Məsələn, 1994-95-ci illərdə 3, 95-96-cı illərdə 2, 96-97-ci illərdə 4 məktəb tikilərək istifadəyə verilmiş və ya təmir olunmuşdursa, 2002-2003-cü illərdə bu rəqəm 290-a, 2004-2005-ci illərdə 340-a çatmışdı. Sonrakı illərdə də bu layihələr tələbata və yeni çağırışlara uyğun olaraq davam və inkişaf etdirildi. Həyata keçirilən təhsil strategiyası Prezident İlham Əliyevin qara qızılı insan kapitalına çevirək konsepsiyasına söykənir. Atılan addımlar təsdiq edir ki, Azərbaycanda neft gəlirləri həm də təhsilin və elmin inkişafına yönəlib. Yeni inkişaf trendlərinə uyğun olaraq Birləşmiş Millətlər Təşkilatı da 21-ci əsri təhsil əsri elan edib. Odur ki, yüksək intellektə malik insan kapitalının formalaşmasında, güclü iqtisadiyyatın qurulmasında təhsilin rolu indiki qədər heç vaxt aktual olmayıb və Azərbaycan dövləti də öz strategiyasını bu çağırışlara uyğunlaşdırır. Respublikanın hər yerində olduğu kimi paytaxtda, eləcə də ətraf qəsəbələrdə orta məktəb binaları inşa edilir, mövcudları yüksək standartlara uyğun şəkildə yenidən qurulur və lazimi avadanlıqlarla təchiz edilir. Binəqədi rayonu Binəqədi qəsəbəsi 3-cü mədən küçəsində istifadəyə verilən 335 nömrəli tam orta məktəb 1600 yerlikdir. Məktəbin inşasına 2020-ci ildə başlanılıb. Təhsil ocağının istifadəyə verilməsi bu ərazidə yaşayan məktəblilərə bilik günü ərəfəsində xüsusi hədiyə oldu. Çünki onlar artıq geniş və müasir məktəbdə təhsil alacaqlar. Yeri gəlmişkən, 2022-2023-cü tədris ilində 70-ə yaxın məktəb binası tikilib və ya əsaslı təmir edilərək istifadəyə veriləcək. Bu məktəblərdən 30-u modul tiplidir. Binəqədi
Binəqədi rayonu ərazisində yerləşən məktəblərdə şagird sıxlığı yeni ümumi təhsil müəssisələrinin tikintisi zərurətini yaratdığından Prezident İlham Əliyevin 2019-cu il 30 dekabr tarixli sərəncamı ilə əhali sıxlığı və məktəb tutumu nəzərə alınaraq bu məktəbin layihəsi hazırlanıb. Prezident İlham Əliyevin təhsil müəssisələrinin açılışlarına qatılması dövlət başçısının təhsil sahəsinə verdiyi dəstəyin və qiymətin göstəricisidir. Eyni zamanda bu mühüm amil dövlət siyasətinin əsas prioritetlərindəndir. Təhsil müəssisəsində sinif, məktəbə qədər hazırlıq, hərbi və informatika otaqları, laboratoriyalar, yeməkxana, akt, idman zalları və müasir tələblərə cavab verən kitabxana mövcuddur. Məktəbdə STEM otaqları da yaradılıb. STEM layihəsi 1-ci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü ilə 2019-2020-ci tədris ilinin əvvəlindən məktəblərimizdə tətbiq edilir. STEM təhsili praktik məşğələlər vasitəsilə elmi, texniki biliklərin gündəlik həyatda tətbiqini şagirdlərə göstərməklə yanaşı, onlara mühəndislik səriştələri öyrədir. Yeni məktəb binalarının inşası və təhsilin maddi-texniki bazasının gücləndirilməsi istiqamətində görülən işlər, müəllimlərin iş, şagirdlərin isə təhsil almaq şəraitini yaxşılaşdırmaq baxımından mühüm addımlardandır. Yeni istifadəyə verilən təhsil ocağını da bu istiqamətdə görülən işlərin davamı hesab etmək olar. Bəzi məktəblərimizin burada 4000-dən artıq şagirdi var. Bu da öz-özlüyündə bilirsiniz, təhsili hətta iki növbədə belə təşkil etməyə problemlər yaradırdı. Bu mənada bu ərazidə əhalinin sıx yaşadığını nəzərə alınaraq yeni bir məktəb binası, müasir standartlara cavab verən məktəb binası inşa edildi. Cənab Prezidentin müvafiq tapışırığı ilə daim bu belə ərazilərdə yaşayan insanların sosial rifahının və sosial xidmətlərə çıxışının yaxşılaşdırılması istiqamətində işlər görülür. Bu məktəbin açılışı məhz eyni məqsədə xidmət edir.